Məlumdur ki, Allahın izni ilə hər kəs yatıb istirahat eləyir. Və hər kəs də yuxusunda ola bilər ki, qorxsun, səksənsin, xoşa gəlməz yuxu görsün, bəli. Əgər bir insan yuxusunda qorxarsa, yuxusunda dəngə nəfəs olarsa, belə olduğu halda Peyğəmbər sallallahu aleyhi ve sellemlə səhih hədisdə varid olduğu bu duanı oxuması məsləhətdir. Əuzu bi kəlimətilləhi təmməti min qadabihi və iqabihi və min şərri ibadihi və min həməzəti şəyatin və ən yəhdurun. Burada cinlərin və şeytanların zərəl verməyindən, insanların şərrindən, Allahın qəzəbindən və Allah Azza və Cəllənin cəzalandırılmağından Allaha sığınmaq varid olub. Allah Azza və Cəllənin kəlamına sığınmaq varid olub.